Vətən müharibəsində sürücü kimi iştirak edən Süleymanov Kemal Ceyhunoğlu dekabrın 31-də Abşeron rayonunda yerləşən hərbi hissədən təxris edildikdən sonra itkin düşüb. Süleymanovun yaxınları onun itkin düşməsi ilə bağlı polisə və mediaya bildirsələr də vətən müharibəsi iştirakçısını tapmaq mümkün olmayıb. Kemal Süleymanovun yaxınları bildirib ki, ötən gün 25 yaşlı gəncin meydi tapılıb. Vətən müharibəsinin iştirakçısının cansız bədəni digər iki nəfərlə birlikdə Abşeron rayonunda kirayədə yaşadığı evdə aşkarlanıb. Hər üç şəxs dəm qazından vurularaq vəfat ediblər. Qeyd edək ki, 1995-ci il təvəllüdlü Süleymanov müharibənin ilk günündən səfərbərliyə çağırılaraq Füzuli uğrunda döyüşlərdə iştirak edib. O, sonuncu dəfə dekabrın 31-də digər ailə üzvləri ilə danışaraq yaxın vaxtlarda evə gələcəyini bildirib.